haqqında danışacaq. Buyurun Səfra xanım, söz sizdə. Çox sağ olun Nailə xanım. Axşamınız xeyirli olsun dostlar. Hər birinizi salamlayıram. Özümü təqdim edim. Safura Hüseynova. Hazırda Qəbələ futbol klubunda, hazırda indi Qəbələ idman klubudur. Qəbələ idman klubunda HR və lisenziyalaşdırma meneceri üzrə çalışıram, vəzifəsində çalışıram. Yəni uzun müddətdir ki, artıq 13 ildən çoxdur ki, yəni futbol klubundayam və bu müddət ərzində əcnəbilərlə həddindən artıq çox sıx belə deyək, ünsiyyətdə olmuşam. Onların sənədləşmə məsələsi, onların Azərbaycanda işləməsi üçün alınan sənədlər və s. Buna görə də bu günləri də ola bilər ki, çox nümunələrimi əcnəbilər üzərindən, yəni futbolçular, məşqçilər üzərindən çəkim, yəni sizə təəccüblü gəlməsin. Hər hansı bir suallarınız da olarsa, yəni buyurub verə bilərsiniz. Dostlar, əgər hazırsınızsa, mən artıq keçmək istəyirəm, yəni vaxt itirmədən, vaxtınızı da almadan keçmək istəyirəm ilkin məlumatlarımıza. İlk öncə bilirsiniz ki, biz bir işçinin Azərbaycana yəni gətirdiyimiz zaman, yəni gələn kimi biz buna müvəqqəti yaşama icazəsi ala bilmirik. Bu sənədi almaq üçün bizim ondan öncəki bəzi belə deyək, mərhələlərimiz var. Məsələn, biz bir futbolçunu, bir məşqçini, hər hansı bir başqa bir vəzifəni tutan bir əcnəbini Azərbaycana gətirdiyimiz zaman ilk öncə həmin şəxsin alacağımız viza sənədinə diqqət edirik. Biz onun üçün hansı vizanı almalıyıq ki, onun əsasında biz sənədlərimizi toplayaq və şəxs üçün biz müvəqqəti yaşama icazəsini alaq. Bu ən önəmli məsələlərdən biridir. Və hazırda müəyyən dəyişikliklər baş verib qaydalarda. İndi söz olduqca mən o dəyişikliklərlə də sizi tanış edəcəm. Birincisi deyim ki, məsələn, bizdə idman fəaliyyəti, idman sahəsi olduğu üçün biz həmişə futbolçularımıza, məşqçilərimizə və digər məsələn, kommersiya menecerinə deyil əlbəttə ki, tutaq ki, CEO gətiririk və yaxud kommersiya meneceri gətiririk, biznes viza ilə gəlirlər, amma digərləri isə sport viza ilə gəlirlər. Və sport viza ilə gətirdikdən sonra biz onların artıq sənədlərini hazırlayırıq və bir nüansı sizin nəzərinizə çatdırım ki, dostlar, mən əminəm ki, bəlkə də əgər şirkətlərdə, müəssisələrdə çalışan əməkdaşlar varsa burada, onlar əcnəbilər üçün fərdi iş icazəsi alırlar. Lakin biz hardasa bir 10 il öncə, 10 il bundan öncə məşqçilərimizə də, futbolçularımıza da biz müvəqqəti yaşama icazəsi ilə yanaşı fərdi iş icazəsinə müraciət edirdik. Lakin müəyyən vaxt keçdikdən sonra artıq miqrasiyadan belə bir qərar çıxdı ki, futbolçu və məşqçilərə müvəqqəti ancaq yaşama icazəsi alınacaq. Həmin şəxslərə biz fərdi iş icazəsi almırıq. Biz fərdi iş icazəsi almırıq, müvəqqəti yaşama icazəsi alırıq və bunun əsasında da həmin şəxsləri sənədləşdiririk. Lakin başqa vəzifə, hansı ki, tutaq ki, stadion direktoru gətiririk, icraçı direktor gətiririk, başqa bir vəzifələr üzrə isə, bəli, onlar üçün biz fərdi iş icazəsinə müraciət edirik. Burada da bizdə, əlbəttə ki, mən futbolçularda sistem çox fərqlidir. Çünki biz sadəcə Azərbaycanda məsələn əmək məcəlləsi ilə qanunvericiliyi ilə işləmirik. UEFA-nın, futbol federasiyasının bizə göndərdiyi, bizə verdiyi bir çox sənədləşmə var ki, onların sistemi həddindən artıq çox fərqlidir. Lakin mən bunu ümumiləşdirib ümumi olaraq bütün əcnəbilər üçün biz ümumi konkret hansı sənədləşməni aparırıqsa, o üzərindən danışmaq istəyirəm. Və sənədləri artıq toplayıb müraciət etdikdən sonra biz müvəqqəti yaşama icazəsini alırıq, amma müvəqqəti yaşama icazəsindən də öncə bəzən belə bir nüanslar çıxır, dostlar. Bəzən viza alışında işçilər səhvə yol verirlər. Məsələn, fəaliyyətinə, sahəsinə uyğun olaraq bir də görürsünüz ki, vizasını səhv alırlar. Əgər belə bir hal sizin də başınıza gələrsə, bunun çıxış yolunu deyim sizə ki, hazırda miqrasiyaya müraciət etməklə şəxsin siz vizasını istədiyiniz vizaya dəyişə bilirsiniz. Yəni ki, məsələn, mən futbolçunu gətirməliyəm idman vizası ilə, lakin səhvən olubsa bu personal visa, şəxsi viza ilə gəlib və yaxud da ki, başqa bir viza ilə gəlib, turistik bir viza ilə gəlib, belə deyək. Amma mən bunu əlbəttə ki, idman vizası olmasa, mən bunun üçün heç bir sənədləşmə apara bilmərəm. Ona görə də müraciət edirəm miqrasiyaya, vizanı dəyişirəm, vizanı dəyişdikdən sonra mən onun üçün müvəqqəti yaşama icazəsinə müraciət eləyə bilərəm. Kiminsə sualı var idi deyəsən? Ha, davam edə bilərəm?
Aha. Bəli, ondan sonra biz işimizi davam elətdirə bilərik. Lakin hazırda deyim ki, sizə keçən ilin sentyabr-oktyabr aylarına qədər hələ ki bu sənəd viza dəyişiminə bağlı müraciətlərdə cərimə yox idi, amma indi artıq cərimədir. Bunu da deyim sizə ki, 400 manat cəriməsi var. Əgər siz vizanı dəyişirsinizsə, səhv vizayla gətirmisinizsə, artıq siz istədiyiniz vizaya çevirmək istədiyiniz zaman 400 manat müəssisəniz cərimələnir. Yəni ona görə də mütləq şəkildə bu xırdalıqlara diqqət etməlisiniz. Yəni mən bunları nə üçün sizə anlatıram detaylı? Çünki sadəcə olaraq müvəqqəti yaşama icazəsi almaq yəni bu qədər asan deyil. Yəni bunun öncəki bir mərhələsi var, öncəki proses var. Biz sonra bu prosesdən sonra gəlirik, çıxırıq bu müvəqqəti yaşama icazəsi almasına doğru. İndi isə artıq müvəqqəti yaşama icazəni aldıqdan sonra artıq əcnəbilərin bilirsiniz ki, statusu azərbaycanlılarla eyniləşir. Yəni onlara alınan sənəd bizim şəxsiyyət vəsiqəmizlə eyni statusdadır, amma müvəqqətidir. Ona görə də mən artıq indi istəyirəm ki, vaxt itirmə. Əgər bu yerə qədər kimisə sualı varsa, buyursun. Yoxdursa, mən artıq EMAS üzərinə keçmək istəyirəm, işə qəbula başlamaq istəyirəm. Kimisə sualı var mı? Səsim gəlir. Bəli, Səfra xanım, səsiniz gəlir. Gəlir. Tamam. Nailə xanım, mən istəyirəm artıq işə qəbulla bağlı əmək və bu məşğulluğun alt sisteminə qoşulmaq. Əgər uyğundursa sizin üçün mən paylaşım. Tamam, paylaş. Aha. Görünür ekran. Bəli, ekran görünür. Aha, bir dəqiqə çox üzr istəyirəm. Baxın dostlar, mən bugün asan imzayla daxil olacağım. Demək. Qabil bəy istəyirsiniz qəbul etsin. Aha. Daxili xətalar. Как всегда. Ha, super. Əla. Demək, mən buradan hesabı dəyişirəm. Baxın, bu hissədən hesabı dəyişirəm. Və gəldik əsas səhifəmizə. Demək, dostlar, ilk öncə bir məlumatı nəzərinizə çatdırım ki, bizdə siz bilirsiniz ki, hazırda sistemdə hansısa bir işçini işə qəbul etmədən öncə biz vakansiyalar elan edirik. Lakin idman sahəsində, xüsusilə də bizim məsələn üçün sahədə düzünü desəm, biz vakansiyanı elan edirik sadəcə sistem bizdən tələb etdiyi üçün. Amma belə də biz futbolçu üçün vakansiya elan etmirik və yaxud da ki, siz heç bir yerdə hansısa bir CV paylaşımında futbolçu, məşqçi, yəni bu kimi şeylərə rast gələ bilməzsiniz. Çünki onların işə qəbul sistemi tamamilə fərqlidir. Hətta deyim ki, mən bir HR olaraq işə qəbulda heç bir zaman futbolçu işə qəbul etməmişəm. Yəni onun birbaşa belə deyək də müsahibədə heç vaxtı olmamışam. Çünki onların işə qəbul sistemləri çox fərqli olduğu üçün mənim işim artıq bir futbolçunu tam olaraq kluba qəbul etdikdən sonra bu şəkildə sənədləşməsi ilə əlaqədardım. İndi sən baxın, mən istəyirəm bir futbolçunu, mən sizə indi əgər uyğunsuzsa, mən sizə bir məlumat göndərəcəm bizim qrupa. Orada zəhmət olmasa baxarsınız. Mən işarə eləmişəm, hansı şəkildə, hansı qaydada bu şəxsi biz işə götürəcəyik. Amma işə qəbul etmədən öncə, işə qəbul etmədən öncə, gəlin ilk öncə biz burada vakansiyamızı elan edək, yəni sistemin bizdən tələbi kimi. Burada əmək müqaviləsi bildirişi yarat var. Lakin biz bu bildirişə girdiyimiz zaman fikir verirsinizsə strukturda burada deyir ki, strukturunuza əmək müqaviləsi yaradılabiləcək vakant ştat məlumatı tapılmadı. Okey. Biz buradan çıxırıq. Təşkilatın strukturu var. Təşkilatın strukturuna gəlirik. Vakant yaradırıq. Əvvəlcə ştatlara baxış edirik. Ştat əlavə edilməyib. Ona görə də biz burada ştat əlavə edirik.
Məşğulluq təsnifatım. Bizdə futbolçular indi özünüz də görəcəksiniz, məsələn, kiçik qrup olduğu üçün mən birbaşa yazacağam. Mən sadəcə göstərmək istəyirəm sizə ki, baxın, idman, fitness sahəsinin işçiləri, futbolçu. Bunu işarələdik, təsdiqlədik. Vəzifənin adı futbolçu. Stat məlumatlarını istədiyiniz şəkildə doldurursunuz. Tamdırsa tam, məsələn ki, mən GFK 007 qoyuram. Əmrin tarixini də bugünkü tarixə qoyuram. Ştatdadırmı? Bəli, ştatın sayı 1-dir. Dostlar, daha bir məlumatı nəzərinizə çatdırım. Bizdə siz bilirsiniz ki, hansısa bir vəzifədə, vəzifə ilə bağlı ştat yaradanda ya 1, 2, 3 ştat sayı yaradırsınız. Amma biz futbolçular üçün yaradanda, yəni minimum 11, 12, bəzən 15 nəfərlik, 20 nəfərlik ştat yaradırıq. Çünki sayca yəni çox olduqları üçün biz yəni ştatın sayı da bizdə çox olur. Və mən indi burada sadəcə nümunə üçün bir ştatın sayını bir qeyd edirəm. İrəli. Bu əlaqənin tipini bunları yazmıram, çünki vöyn tələb edəcək və yadda saxlayıram. Müvəffəqiyyətlə əlavə edildi. Burada hələ ki yoxdur. Biz gedəcəyik. Burada da bağlamışıq biz. Onu səhv etməyəmsə təşkilatın strukturunda təsdiqləmək lazımdır. Bəli, bəli. Aha, bir dəqiqə. Məndə nəsə bunda. Bəli, bəli. Məndə burada nəsə. Demək, ştatlara baxırıq. Bəli, bir nəfər əlavə etmişik. Təsdiqləyirik. Tutulmayıb, lakin indi biz bunu seçilmiş ştatlara müvəffəqiyyətlə təsdiqlədik. Demək. İndi isə gəlirik yenidən. Oy. Bəli. Baxın, dostlar, burada artıq biz seçdik. Bizdə burada iki, bir Daxili İşlər Nazirliyi, din, bir də miqrasiya xidməti verib. Biz öz şəxs, yəni Azərbaycan vətəndaşlarını işə qəbul edəndə, bu artıq işarələnmiş, belə deyək də, buradan fin kodunu, şəxsiyyət vəsiqəsinin nömrəsini əlavə edərək qeydiyyatımızı aparırıq. Lakin əcnəbi vətəndaşlar üçün isə miqrasiya xidmətini seçirik. Fin nömrəsi. Mən sizə orada şəkil atmışam, əgər fikir verdinizsə. Bizdə orada belə bir işarələmişəm mən hazır. Bilirsiniz ki, öz finlərimizdə bizdə son 7 işarədən belə də ki, hərflər və rəqəmlər, yəni simvollardan istifadə edirik. Lakin burada isə əcnəbilərdən son 6-nı götürürük, 6 simvolu götürürük. Mən indi qeyd edəcəm burada. Və şəxsiyyət vəsiqəsinin nömrəsində isə ikinci atdığım sənəddə fikir verirsinizsə müvəqqəti yaşama icazəsinin nömrəsi yazılıb orada. Və o nömrəni qeyd edirəm. 070-46-73. Aha, məlumatlar gəldi. Demək ki, futbolçumuz gəldi və faktiki yaşayış yeri, bütün yəni bunlara belə dikdikdə qəbələdir. Bu məlumatları doldurursunuz. Mən sadəcə keçəcəm, yenə də qəbələ yazacağım. Poçt indeksi bu detaylara girmirəm, əlavə edirəm. Sonra təhsil səviyyəsi, ümumi orta təhsildir.
Yəni bizdə çünki təhsillə bağlı layihələr haqqında. Demək ki, biz burada əsas iş yeri götürürük. Sonra bir məlumatı nəzərinizə çatdırım. Bilirsiniz ki, məsələn, bir əməkdaş əsas əlavə olaraq, yəni iş yerində çalışa bilər. Amma futbolçu və məşqçilər üçün belə bir qayda yoxdur. Yəni mən nə üçün nümunələrimi bunun üzərindən çəkirəm? Siz bilə biləsiniz ki, yəni əmək qanunvericiliyində və yaxud əmək məcəlləsində bəzi qaydalar, bəzi şeylər vardır ki, müəyyən fəaliyyət sahələrində bunlar dəyişir, bunlar pozulur. Məsələn üçün, istər onların işə qəbulunda, biz onlarla tutaq ki, əmək müqaviləsi bağladığımız zaman belə dostlar, bizim üçün qanunvericilikdə nə yazılır? Bizdə yazılır ki, işə götürən və işçi, bu iki tərəfin imzası varsa, artıq sənəd, hüquqi sənəd hesab olunur. Amma idman sahəsində belə bir qayda yoxdur. Yəni, biz işə götürənlə də bərabər Futbol Federasiyası imzalayır. Siz təsəvvür edin ki, bir müqavilədə bəzən 4 tərəf olur, 5 tərəf olur. Ona görə də bəzən bu qaydaları əvvəl-əvvəl biraz problem yaşayırdıq, xüsusilə məşğulluq və yaxud da ki, başqa yerlərdən gələn məktublar olurdu. Amma sonradan biz artıq onlara sistemi tam aydın şəkildə izah etdikdən sonra, yəni baxdılar ki, yəni bu kimi dəyişikliklər baş verir. Çünki bizim yəni idarə etməmiz təkcə Azərbaycandan getmir. Yəni təkcə Futbol Federasiyasından getmir. UEFA-dan olduğu üçün, yəni Avropadan da gəldiyi üçün, məsələn, hazırda biz öz sistemimizlə bərabər Avropaya məlumatları onların sisteminə göndəririk. Məsələn, onlar bizə təlimatlar keçirlər, işçini hansı şəkildə qeydiyyata almaq lazımdır, nə kimi sistemləşdirmək lazımdır. Bu sahədə biz məlumatları Avropaya göndəririk, UEFA-ya göndəririk. Yəni bizdə bu məsələn baxımdan sistemdə biraz fərqliliklər var. Amma ümumilikdə işə qəbul sistemi eynidir. Yenə dediyim kimi, əgər bir əcnəbi vətəndaş üçün müvəqqəti yaşama icazəsini alırsınızsa, artıq onu həmin şəxs bizimlə eyni statusa sahibdir. Yəni eyni statusda və siz onu işə qəbul edirsiniz. Və yenə davam etmək istəyirəm. Buraya məlumat yazacağım. Yenə də qəbələ yazacağım. Və irəli. Müddətli. Biz çox zaman müddətli qeyd edirik. Burada da 47. Ev seçəcəm. Sınaq müddəti qoymuruq. Müqavilənin bağlanma tarixini də yazırıq bugünkü tarixdən və məsələn üçün ayın 31-nə kimi. Müqaviləni də qoy. Burada nədir? Tarixi. Olsun. Bu nədir? Şey başlama. Biz burada 2 yol qoyacaqdıq. İşe başlama. Tamam. Bitme tarihini de koyuruz. Mesela çünkü bir aylık götürmüşük, 30 günlük götürmüşük. Ve işçi aşağıdaki emek funksiyasını icrasına öhdəsinə götürür. Siz artık burada istediğiniz bəndə, istediğiniz şekilde onun emek funksiyalarını burada bir-bir qeyd edə bilərsiniz. Yəni vəzifə təlimatını. Hazırda indi müəyyən vaxt olacaq ki, artık biz bütün məlumatları, bütün emek müqaviləsindəki bütün məlumatların hamısını sistemə artıq köçürəcəyik. Amma hazırda mən bilirəm ki, bir çox müəssisələrdə, hətta bizdə də o şəkildədir. Yəni EMAS-dan çıxartdığımız müqaviləni imzalatmaqla bərabər bizim müəssisənin özünün də müqaviləsi var. Yəni düzünü desəm iki belə deyək ki, iki müqavilə gedir. Həm onu da imzaladırıq bu şəkildə də, yəni öz müəssisəmizin müqaviləsində imzaladırıq və vəzifə təlimatını ayrıca bir kağızda əlavə olaraq hazırlamırıq. Müqavilənin daxilində hazırlayırıq. Və bunlar bizdə ümumi hazır olduğu üçün biz çalışırıq ki, həmin məlumatları sistemə də vuraq. Yəni EMAS-da baxın, burada bütün hamısının biz məsələn üçün qeyd etməklə əlavələrinizi yenə də burada qeyd eləyə bilərsiniz. Məsələn, istədiyiniz qədər xana aça bilərsiniz, istədiyiniz qədər burada vəzifə təlimatının detaylarını qeyd eləyə bilərsiniz. Əməyin ödənilməsində də artıq bu hissə şəraitin şərtlərində əməyin ödənilməsi bir vaxtamızdır. Tarif maaşını qoyuram 5000 manat, ondan sonra manatla qeyd edirəm. Mükafat falan bunlara girməyəcəm, normaldır. İş yerinin əmək şəraitinə görə əlavə məbləğ, iş vaxtından artıq işlədiyinə görə, bunlar bizdə yoxdur. Bunlar bizdə bu əcnəbi, hansı ki biz əcnəbini indi işə götürürük, həmin şəxslər üçün yoxdur. Çünki onlar üçün fərqli bir sistemdir. Biz düzünü desəm, çox zaman şablon qaydada doldururuq həmin şəxslər üçün.
Sadəcə olaraq sistemdə olsun və baxıldığı zaman bilinsin ki, bizim belə bir işçilərimiz var. Buna görə də çox bu detaylara, məsələn, getmirik. Onların çünki müqavilə şərtləri fərqli olur, hansı ki, biz o müqavilə şərtlərini EMAS-da bu sistemdə heç cürə göstərə bilmirik, dostlar. Yəni, bizim ümumi bizimlə bağlanmış müqavilə və yaxud hansısa bir baş mühasiblə bağlanmış müqavilədə əmək haqqı üzrə istənilən şərtlərimizi biz burada qeyd edə bilərik. Amma bu bəzən olur ki, hətta əcnəbilərdə də var ki, məsələn, üçün icraçı direktor götürmüşük və yaxud da ki, idman direktoru götürmüşük. Onlarla müqavilə bağladığımız zaman əmək şəraitinin şərtlərində istədiyimiz məlumatları biz burada qeyd eləyə bilərik. Məsələn, bu hissədə bütün şərtlərini qeyd eləyə bilərik. Amma bunu hazırki şəxsə görə ki, mən futbolçu əlavə eləmişəm, onun üçün etmək olmur. Çünki onların müqavilə şərtləri stabil deyil, eyni qaydada qalmır. Dəyişkən olduğu üçün biz o dəyişkəni göstərmirik. Ümumi standart minimum nədirsə, onu qeyd edirik. İstənilən dəyişiklikləri isə artıq özümüz müqavilə şəklində imzalayırıq, hazırlayırıq, daha doğrusu hazırlayırıq, imzaladırıq və o şəkildə saxlayırıq. O məlumatları biz burada hər dəfə göstərmirik. Çünki o mümkün deyil. Yəni, onu burada göstərmək mümkün deyil. Və, demək, birinci ödənişi də qoyuram 5, qeyri iş günlərində işlədikdə. Bununla bağlı sizə deyim, bizdə düzü desəm çox belə maraqlıdır ki, bilirsiniz ki, futbol həftənin şənbə, bazar günləri keçirilir. Əgər maraqlanan varsa, baxan varsa, yəni bilirlər ki, həftənin sonunda keçirilir. Və bu da normalda bizim üçün, məsələn, mən HR vəzifəsində çalışıram, işə qəbul üzrə mütəxəssis olsun, baş mühasib olsun və yaxud sürücü olsun. Bu şəxslər üçün qeyri iş günüdür. Biz çünki 5 günlük həftədə, yəni 5 gün işləyirik. Şənbə, bazar bizim üçün istirahət günüdür. Lakin futbolçularda isə həftə içində onların çox istirahətləri olur və yaxud məşqləri olur. Yəni sistem çox başqadır. Amma fikir verdinizsə, mən bayaqları normal olaraq qeyd elədim. Yenə deyirəm, biz çünki orada normal göstəririk, o şərtləri heç cürə biz burada qeyd edə bilmirik. Qeyd edə bilmədiyimiz zaman isə standartlar bizdə nəyi tələb edirsən, biz onu qeyd edirik. Yəni, özümüzü yormuruq, belə deyək. Amma məbləğlərlə bağlı diqqət etmək lazımdır ki, sabah bir gün hansı da bir hesabatlar sırasında buradakı qeyd etdiklərimizlə onlara ödədiklərimiz arasında, yəni uçurumlar və yaxud fərqlər, bu kimi şeylər meydana çıxmasın. Çünki anında bilirsiniz ki, o artıq müəssisə üçün, yəni belə deyək də problemlər yəni yarada bilər. Ona görə də qeyri iş günlərində məsələn bu bölməyə heç bir şey mən qeyd etmirəm, çünki zaten onların iş günləri yəni şənbə bazara düşür. Yəni, oyunlar şənbə günü, bazar günü keçirilir. Həftə içərisində isə nadir hallarda olur ki, nə iləsə əlaqədar olaraq həftə içində oyunlar keçirilsin, amma çox zaman həftə sonunda keçirilir. Və dediyimiz kimi, buradakı qeydiyyatlarımızı, məlumatlarımızı artıq qeyd edirik. Əgər əmək haqqının ödənilməsində dediyim kimi, hər hansı bir əlavə şərtləriniz varsa qeyd edirsiniz. Əməyin mühafizəsi üzrə burada da məlumatları qeyd edirsiniz. Yəni, sizin üçün bu kimi məsələlər varmı, yoxmu? Məsələn, verilən fərdi mühafizə vasitəsidir, xüsusi qida məhsulları, nəqliyyat vasitəsi ilə təmin edilibmi və s. Və gəlirik əsas iş və istirahət vaxtına. Bax, bu bizim üçün ən böyük problemlərdən biridir. Biz yuxarıda qeyd etmişdik ki, 5 günlük. Baxın, həmin 5 günlüyə görə də bizim üçün aşağıda artıq avtomatik olaraq məlumatları burada çıxardıb. Yəni, iş rejimi 5 günlükdür, iş başlama, bitmə tarixləri artıq avtomatik olaraq qeyd olunub, lakin biz özümüz istəsək bunu dəyişə bilərik ki, məsələn, bizdə 9-da deyil, tutaq ki, 10-da başlayır və yaxud da ki, 9-30-da başlayır. Bunu siz özünüz qeyd edə bilərsiniz. Və yaxud da ki, natamam iş günüdür, həftədə natamam iş günü, istirahət günlərinin sayı artıq biz orada qeyd etmişik 5, avtomatik olaraq şənbə bazarı bizə istirahət gününü verib. Və yaxud da ki, başqa iş vaxtının rejimi barədə məlumat verə bilərsiniz, amma dediyim kimi, bizim çünki standartlara uyğun gəlmədiyi üçün biz orada çalışırıq ki, şablon şəkildə məlumatı verək, ona görə də çox da detaylara getmirik. Yəni, ən əsası qaydanı da pozmuruq, belə deyək. Yəni, sabah bir gün bizim üçün hansısa bir problem çıxaracaq qaydaları da nəzərə alırıq. Onunla da yanaşı, məsələn, sistemi də çox qarışdırmaq istəmirik. Amma sizdə, yəni düşünürəm ki, yəni işləyənlər varsa aramızda və istər əcnəbi olsun, istər öz vətəndaşlarımız olsun, yəni onların işə qəbul sistemi eyni şəkildə davam edir, eyni şəkildə gedir. Çünki bayaq dediyim kimi, biz artıq əcnəbini müvəqqəti yaşama icazəsi, əcnəbiyə müvəqqəti yaşama icazəsi almaqla artıq onu, belə deyək də, azəriləşdiririk. Yəni, öz vətəndaşlarımızla eyni statusda sahib edirik. Ona görə də bundan sonraki iş prosesləri
öz həmgerilərimiz üçün necədirsə, əcnəbi vətəndaşlar üçün də eyni şəkildə davam edir. Və yenə də, mən aşağıda bəzi məlumatları qeyd etmək istəyirəm. Məsələn üçün, əsas məzuniyyət günləri biz onlara 30 gün veririk. Staj varsa, staj, yoxdursa, yoxdur. Və buradakı detayları çox da girmirəm. Və dostlar, gəlirəm. Kollektiv müqaviləni varsa, əgər burada sizdə hansısa müəssisələrdə kollektiv müqavilə ilə, sazişlə nəzərdə tutulan digər əlavə şərtlər varsa, buradan əlavə edə bilərsiniz. Bəndə əlavə et hissəsindən əlavə edə bilərsiniz, lakin bizdə yoxdur. Ona görə də buranı həmişə biz boş saxlayırıq. İrəli gedirik, artıq gəlirik sonlara doğru. Əmək müqaviləsinə dəyişikliklər, xitam verilməsi qaydaları. Əgər hər hansı bir qaydalarınız varsa və buradan istədiyimiz tutaq ki, bank hesabını seçirik, irəli basırıq və fikir verirsinizsə burada, əgər mən burada artıq müqavilə hazırdım. Bircə deyək. Baxın, artıq əmək müqaviləmiz hazırdır. Artıq məlumatlar qeyd olunub, sadəcə olaraq mənim... Burada artıq sənədi mən qeydiyyata vursam, bu düşəcək sistemə, bunu vurmaq istəmirəm. Nailə xanım? Bəli, buyurun. Mən sənədi qeydiyyata vursam, uşaq avtomatik olaraq bu gedəcək, ona görə istəmirəm. Amma ki, müqaviləni göstərmək istəyirəm dostlara. Bəli, buradadır. Baxın, zəhmət olmasam, mən artıq... Ümumi olaraq göstərə bilərsiniz, yəni son kliki etməyəcəm. Etməyəcəm, tamam, çox sağ olun. Baxın, dostlar, mən artıq müqavilə üzərindən gedək. Baxın, biz əmək müqaviləsi bağlamışıq. Direktorun adı var, futbolçumuzun adı var. Onun bütün məlumatları burada qeyd olunub. Ondan sonra... Aha, kimisə sualı var? Kimisə sualı var? Salam, axşam. Salam, buyurun. Birinci təşəkkürümü bildirmək istəyirdim belə bir təşəbbüs göstərdiyinizə görə. Buyurun, biz təşəkkür edirik. Belə bir sualım var. Əcnəbi vətəndaş, məsəl üçün, 5 ili var, ya 10 ili, ya 15 ili. Buradakı kimi Azərbaycan vətəndaşların əlavə məzuniyyətə hüququ var mı, ya yox? Əlbəttə, xanım. O, ümumiyyətlə, belə bir qayda var ki, onun siz, yəni əcnəbi olsun, azərbaycanlı olsun, heç bir fərqi yoxdur. O şəxslərin əlavə məzuniyyət hüquqları var. Yəni, öz vətəndaşlarımıza hansı qaydalar, qanunlar varsa, eyni standart əcnəbilər üçündür. Yəni, burada heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Siz onları da nəzərə alırsınız. Məsələn, bizdə var idi, mən öz üzərimizdə nümunə çəkim sizə. Bizdə, məsələn, məşqçilər qrupu var idi ki, çox uzun illər məşqçi stajı var idi. Məsələn, üçün, biz onları əmək müqaviləsini qeyd edəndə, yəni hazırlayanda, orada müqavilədə biz məzuniyyət günlərində onların stajını nəzərə almışdıq və stajına görə əlavə məzuniyyət günləri də qeyd eləmişdik. Yəni, bunun sırf əcnəbidir, bu azərbaycanlıdır deyə artıq ayırmırıq. Çünki artıq əgər siz onlar üçün müvəqqəti yaşama icazəsi almışsınızsa və yaxud da ki, hətta 5 ildən, 10 ildən uzun müddətdir ki, onlar Azərbaycanda ya tutaq ki, çalışırlar və bilirsiniz ki, həmin vətəndaşlar üçün get-gedə müvəqqəti yaşama icazəsi, fərdi iş icazəsi alma çox rahatlaşır. Hətta bunun müddətini də uzadırlar. Məsələn, bizdə var idi ki, 7 il, 8 il işləyən əcnəbilər var idi ki, artıq mən onlara 2 illik, 3 illik çox rahatlıqla müvəqqəti yaşama icazəsi alırdım. Və həmin şəxslərə tətbiq edirdik. Yəni, məzuniyyət onlara da tətbiq olunur əlavələri. Çox sağ olun. Bir dəfə amma 142-nə əlaqə saxlamışdım. Mənə dedilər ki, yəni oradakı staj, xarici ölkədəki staj qalır orada, burada sıfırdan başlayır. Yəni nəzərə alınmır. Bir dəfə belə cavab veriblər, o yüzden dəqiqləşdirmək istəyirdim. Ha, yox, düzdür. Yəni əlavələr yenə deyirəm. Məsələn, çünki sadəcə olaraq belə bir məsələ var. Bəzən bu əmək kitabçasında onlarda bizim əlimizdə onların sənədləri olmadığı üçün bəzən bu çaşqınlıq yaradır. Yəni ki, biz necə edirik? Məsələn, əmək kitabçasına baxırıq, staja baxırıq, ona uyğun olaraq hesabatlarımızı aparırıq. Düzdürmü? Amma əcnəbinin məsələn əlində bizi kimi əmək kitabçası olmur. Onlar ancaq CV-lərlə, onlar ancaq öz sənədlərini bu şəkildə verirlər, təqdim edirlər. Bəzən bu çaşqınlıq yaradır. Amma dediyim kimi, məsələn
məsələn üçün bizim işə qəbul etdiyimiz əməkdaşlar Ukrayna vətəndaşları idi və yaxud Rusiya vətəndaşıdır və bilirsiniz ki, onlarda əmək kitabçaları, əmək kitabçaları olur. Amma bu, yəni əsas bizə əsas vermirdi ki, sırf bunun əmək kitabçası varsa mən bunun stajını hesablamalıyam. Bizdə Hollandiya vətəndaşı da olub, belə deyək də, yəni dünyanın istənilən bir ölkəsinə vətəndaşlar olub ki, biz onların stajlarını nəzərə almışıq və onlara məzuniyyət vermişik. Çünki yenə deyirəm, ayırmamışıq Azərbaycanlıdır bu və yaxud Azərbaycanlı deyil və yaxud da ki, ölkəyə gəlib bu sıfırlanır deyə belə bir şeylə rastlaşmamışam. Yaxşı, üzr istəyirəm, bir dənə də sual verim. Bəs əmək kitabçası olmadığı təqdirdə necə, yəni CV ancaq ilə CV-sinə inanıb, yəni əlavə məzuniyyətləri vermək lazımdır? Bilirsiniz necədir? Yox, CV-yə necə? Məsələn, çünki bizdə belə bir məsələ var ki, bizə əsas gələn CV, bilirsiniz, baxır vəzifəyə, hansı vəzifəyə götürürsüz. Məsələn, bizdə həddindən artıq çox ciddi bir sistemimiz var, daxili sistemimiz var. Hansı ki, biz şəxsləri məsələn işə qəbul etdiyimiz zaman artıq bunun keçmiş yenə yəni araşdırırıq. Yəni baxırıq ki, həm də belə bir şey deyim də, onlarda var elə bir bir əməkdaş ki, sadəcə olaraq işə düzəlmək üçün CV-sini düzəldir, onu o şəkildə təqdim etməyə çalışır. Amma biri də var ki, yəni həqiqətən də biz onun başqa bir yerdən və yaxud da ki, başqa bir sənədlərlə, necə əcnəb dövlət, məsələn, onların da dövlət məsələləri var ki, onların işlədiyinə dair, yəni əvvəlki iş yerinə dair oradan araşlar biz ala bilərik, yəni referanslar alırıq. Yəni sırf bunun əlində əmək kitab, yəni CV-si var deyə biz təkcə onunla yekunlaşmırıq. Çünki CV-yə istənilən məlumatı yazmaq olar. Yəni CV-yə istədiyiniz hər şey yazmaq olar. Amma yəni bu sizə əsas vermir. Amma dediyim kimi, hər bir şeyi məsələn detaylı olaraq araşdırdıqdan sonra biz məsələn ki, müəyyən edirik. Hətta belə bir şey başıma gəlmişdi, öz təcrübəmdən deyim sizə. İşçi məsələn bizə artıq müraciət etmişdi. Onun müəyyən il stajını mən aydınlaşdırmışdım, araşdırmışdım. O bizə vermişdi ki, mənim əvvəlki bundan da öncə işlədiyim stajlarım var, yəni əvvəldən gələn stajım var. Düzdür desəm, mən onunla bağlı sənəd əlimə almadığımı görürəm. Məsələn, tutaq ki, ona 4 gün əlavə düşürdüsə, mən ona dedim ki, mənim əlimdəki sənədim sizə ancaq 2 gün əlavə verə bilir. Başa düşürsünüz? Düzdür, onlar belə bir etirazları olmamışdı. Çünki onsuz da bizdə idman klubunda bizdə məzuniyyət 30 gün, 32 gün, 36 gün olmasına baxmayaraq əlavə günlərimiz, əlavə istirahətlərimiz olur. Çünki mövsümü iş olduğuna görə ortada məsələn 1 ay, 2 ay kimi fasilələrimiz də ola bilər. Ona görə də düzə desəm onlar buna çox da etirazlarını bildirmirlər. Amma məsələn də etiraz bildirsələr də, bildirməsələr də mən öz işimi doğru düzgün tutmaq, yəni məcburiyyətindəyəm. Ona görə də bunları nəzərə alırıq. Çox sağ olun, minnətdarım ətrafda. Mən təşəkkür edirəm, buyurun. Sağ olun, yorum yazın. Sağ olun, təşəkkürlər, buyurun. Nigar xanım. Bəli, axşamınız xeyir. Hər vaxtınız çox xeyir. Çox sağ olun, maraqlı təlimə görə bir tənə sualım var idi. Buyurun. Bəyək siz dediniz ki, futbolçulardan əmək müqaviləsi bağlayanda orada hər şeyi, misal üçün, həftə içi günlər götürürük, amma onların əsl iş günləri həftə sonu 6 bazarda. Və mən belə başa düşdüm ki, əmək bildirişindən sonra avtomatik olaraq əmək müqaviləsi də hazırlanır və orada da həftə içi görsənir iş günləri. Bu hər hansı bir problem yaradır mı təcrübədə? Yəni, belə deyək də, müqavilədə və bildirişdə yazılıb ki, həftə içi işlənir, amma onlar həftə sonu işləyir. Və yaxud da hər hansı müfəttiş, əmək müfəttişliyindən gəlib belə bir halları yoxlayanda hansı vəziyyətdən qarşılaşırıq? Belə bir şey. Çox gözəl, çox maraqlıdır. Çünki belə deyim sizə, biz o ümumi olaraq belə bir problemlə yaşamışdıq. Hətta yerində gəlib yoxlamışdılar, stadiona gəlmişdilər. Mən sizə deyim ki, deməli həftə sonu idi, stadiona gəldilər, bizim oyunumuz gedir, futbolçular meydandadır və oyunlarımız gedir və bununla bağlı bizim danışıqlarımız oldu ki, çünki bilirsiniz necədir, biz onu həftə içində bir ara çalışdıq ki, həftə içində onların məşq sistemi hansı şəkildədirsə, məsələn ki, birinci gün tutaq ki, məşq olur saat 2-dən 5-ə kimi. İkinci gün məşq olmur, heç bir istirahət günüdür. Üçüncü gün bir başqa cür. Bu, hər gün dəyişir. Yəni, mən deyə bilmirəm ki, hər həftənin birinci günü bunların filan saatdan filan saata qədər məşqləri olur. Başa düşürsünüz? Yəni, bu səbəbdən biz onlarla danışdıq ki, baxın, bizim belə bir məsələmiz var, bizim belə bir problemimiz var və siz bizə deyin, necə uyğun bilirsinizsə, biz sizin dediyiniz uyğun qaydada edək. Yəni, belə deyək ki, biz onları qabaqlamışdıq bu şəkildə. Onlar özləri də baxdılar ki, yəni, həqiqətən bunu oturtmaq olmur sistemə.
Ona görə biz ümumi olaraq, məsələn, şablon şəkildə onlara məlumatı sadəcə portalda olsun deyə yükləyirik, amma müqavilələrdəki şərtlərimiz bizim tam qaydasında dolğun şəkildə, amma dediyim kimi, məsələn, tam olaraq dəqiq saatları biz orada göstərmirik. Sadəcə günləri qeyd edirik, oyun günlərimizi təqvimə əsas tuturuq. Çünki bilirsiniz ki, məsələn, Futbol Federasiyası hər sezonun öncəsində, avqust ayında bizə təqvim verir. Və bizə deyir ki, sizin komandanız bu təqvim əsasına çıxış edəcək. Yəni, siz mövsümü, işinizi bu təqvimin əsasında quracaqsınız. Və biz də işimizi ona uyğun qururuq. Amma bizim axı iyun ayında, iyul ayında bu aylarda işə qəbullarımız var. Başa düşürsünüz, ona görə biz məcburuq ki, şəxsi sistemə vururuq. Lakin avqust ayından Futbol Federasiyasının və yaxud da ki, Avropadan bizə gələn təqvim əsasında biz işimizi o sistemlə aparaq. Yəni, onlar bunu belə deyək ki, anlayışla qəbul etdilər. Çünki özləri də gördülər ki, biz bunu heç cürə sistemə oturta bilmirik. Yəni, özləri də oturta bilmədilər. Aydındır, təşəkkürlər. Bir dənə sualım olacaqdır. Buyurun. Bəzən təcrübədə olur ki, futbolçulara vern aldırırlar, sırf əmək müqaviləsi. Burada məqsəd nədir və bunun müqavirəli işçi kimi götürməkdən fərqi nədir? Bilirsiniz, əslində bu qayda təzəlikən deyil, çox bir zamandır ki, bəli, var. Futbolçuların niyə görə? Çünki bilirsiniz ki, əmək qanunvericiliyində, məcəlləsində işə qəbulda mövsümü işlər üzrə, mövsümü işlərlə çalışılan zaman, məsələn ki, biz futbolçula 9 aylıq, 6 aylıq, bəzən olur ki, 10 aylıq müqavilələr bağlayırıq. Yəni, bir illik müqavilə olmur onlarda. Çünki mövsüm 8-9, maksimum 10 ay davam edir. Və bu şəkildə biz artıq onlarla bir illik davamlı olaraq sürəkli müqavilə bağlamadığımız zaman, buna görə də onların sistemdə işə qəbullarını bu şəkildə vurulması iş yerlərini, yəni belə deyək, müəssisələri sərf eləmir. Ona görə də çalışırlar ki, vöyn açırlar, vöynlə fəaliyyətləri göstərməsi daha rahatdır. Həm də futbolçularda onların sistemləri biraz fərqlidir də, belə deyim. Məsələn, bizim üçün çox vacibdir bizim sosial sığortamızın olması və yaxud da ki, vergilərin köçürülməsi. Bu məsələlər bizim üçün çox vacibdir. Amma futbolçularda elə bir şey yoxdur, düzü desəm. Onlar həqiqətən çox fərqli bir sistemlə getdikləri üçün, yəni vöyn olsa, yəni vöyn mü olsun, yoxsa rəsmi mi olsun, onlar da ki, bizim üçün fərqi yoxdur. Əsas odur ki, maaşımız vaxtında yatsın, yəni vaxtı-vaxtında qaydasında aparılsın bizim hesabatlarımız. Bu qədər. Aydındır, təşəkkür edirəm Zəhra xanım. Təşəkkür edirəm. Əgər icazənizlə mən davam etmək istəyirəm yenə bildirişlə bağlı. Aha, demək dostlar, burada biz futbolçunu işə qəbul etmişik, artıq fikir verirsinizsə, burada detaylı olaraq mən müddətsiz xeyir qeyd eləmişəm, çünki mən onu 30 günlük işə qəbul etdim burada. Və işçinin əmək funksiyasını da bayaq dediyim kimi artıq görürsünüz, mənim buradakı qeydlərim düşüb buraya. İstəsəydik, əlavələrimizi edə bilərdik. Əmək haqqısını qros məbləğlə göstərmişik. Normal iş əmək funksiyasını göstərmişik. Sonra və bütün məlumatlar, baxın, hamısı gəldikdən sonra bir-bir yoxluyuruq. Əlbəttə ki, buna baxırıq. Təsdiqə vermədən öncə məlumatlara baxırıq ki, əgər bizim əlavələrimiz varsa, geriyə dönüş edib o məlumatları düzəltməliyik. Artıq bizim uşaq futbol işə götürənlə işçimiz arasındakı müqaviləmiz hazırdır. Bu hazır olduqdan sonra artıq biz bunu sənədə əgər mən burada qeydiyyat düyməsini bassam, bu avtomatik olaraq bizim işçi kimi sistemimizə düşəcək. Lakin mən bunu basmayacağım, çünki sistemi düşməsini istəmirəm dostlar. Demək, işə qəbulu, belə deyim sizə, mən işə qəbul məsələsini artıq tutaq ki, bir artıq biz futbolçumuzu işə qəbul etdik və işə qəbuldan sonra orada çox xırda nüanslar var, onları sizin nəzərinizə çatdırmaq istəyirəm. İşə qəbuldan sonra çalışın ki, əcnəbi üçün hazırladığı, yəni orada avtomatik olaraq əlbəttə ki, bildirişlər gələcək. Siz çalışın ki, həmin bildirişləri 2-3 ədəd, belə deyək, mütləq şəkildə onların kopyalarını saxlayasınız. Çünki belə bir hallarla mən rastlaşmışam, 5 il, 3 ildən sonra əcnəbilər haqqında məlumatlar sistemdə başlayır pozulmağa. Artıq siz onun köhnə sənədlərini çıxartmağa çalışsanız, orada artıq şəxsin, əməkdaşın şəklini görməyəcəksiniz, şəkil artıq itir. Mən bununla bağlı miqrasiyayla əlaqə saxladım, onlardan soruşdum ki, bu hallar nə üçün baş verir? Dedilər ki, etibarlılıq artıq onlara verilmiş müvəqqəti yaşama icazəsindən etibarlılıq müddəti bitdikcə, sistemdə yavaş-yavaş o artıq itir.
Buna görə də çalışın ki, həmin sənədləri siz sistemdən özünüz üçün əlavə olaraq 2-3 ədədində də mütləq şəkildə çıxarıb saxlayasınız. Və xitamda isə, məsələn ki, xitam bildirişlərini, tutan ki, bir işçini, mən bunu işə qəbul etmədiyim üçün xitamını sizə göstərə bilmirəm, təəssüflər olsun. Lakin ümumi məlumat verim ki, yəni bütün əməkdaşlarımız kimi, orada sistem dediyim kimi eynidir, yəni əcnəbinin işdən çıxarılma sistemində heç bir fərqlilik yoxdur, şey qaydalar eynidir. Sadəcə burada bir nüans var. Xitam əmrini verirsinizsə, detayların nə varsa hamısını qeyd etdikdən sonra çapa verin, çalışın ki, əcnəbilərə də imzaladasınız. Bunun mütləq şəkildə nüsxələrini imzaladasınız. Həmin şəxsdə də olsun, sizdə də olsun. Əgər verirsinizsə verin, vermirsinizsə amma onun imzalı sənədi mütləq şəkildə sizdə olsun. Çünki bu sizin üçün vacibdir ki, nə zamansa ola bilər ki, illər keçsin üstündən şəxs belə deyək də, sizdən öz keçmişi ilə bağlı müvəqqəti yaşama icazəsi olsun, fərdi iş icazəsi olsun, bununla bağlı müraciətlər edə bilər. Amma bir də baxarsınız ki, siz artıq sistemdə həmin şəxsin məlumatlarını tapa bilmirsiniz. Ona görə də çalışın ki, həmin şəxsin sənədlərini özünüz saxlayasınız ki, nə zamansa ona lazım olarsa, ən azından iş yeri haqqında məlumatlarla yanaşı həmin sənədi də verə bilərsiniz. Mənim başıma belə bir hadisə gəlmişdi. Demək ki, biz bir əməkdaş götürmüşdük, kommersiya menecəri götürmüşdük. Bizdə 3 il, 4 il çalışdıqdan sonra Hollandiyaya getdim. Və bu yaxınlarda müraciət etmişdi ki, bəs mən Safra xanım, mən keçmiş sizdə işlədiyimə dair məndən burdan məlumat istəyirlər ki, başqa əcnəbi ölkədə olmuşsunuz, orada o işlədiyinizə dair bizə sənədlərinizi verin. Mən oturumumu əgər mümkündürsə mənə müvəqqəti yaşama icazələrimi və yaxud da ki, sistemdə məni sübut edən bir işçi kimi sübut edən sənədləri göndərin. Mən vurdum sistemə, inanın ki, onun haqqında bir məlumat tapa bilmirəm və o qədər narahat qaldım ki, yəni bu mən niyə üçün bunun məlumatlarını tapa bilmirəm? Miqrasiyaya əlaqə saxladım. Onlar dedilər ki, bəli, belə hallar ola bilər ki, məlumat orada itir. Məlumat itdiyi üçün də siz çalışırsınız, yəni bunun sizdə köhnə variantları varmı? Dedim, bəli, var, amma mənə həminki tarixlə lazımdır. Çünki bu mənim onun sənədləri məsələn 2017-2018-ci illəri göstərir, amma bu şəxs isə bu tarixlərə istəyir. Onun üçün mənə məsləhət gördülər ki, şəxs özü müraciət edir miqrasiyaya onlayn şəkildə. Bilirsiniz ki, miqrasiyanın özünün onlayn xidmətləri var. Və o xidmətlərdən şəxs özü müraciət etdi və miqrasiya ona həmin günü, bir günün içərisində bizdə olan bütün məlumatlarını avtomatik olaraq müvəqqəti yaşama icazələrini, hansı ildə alıb, hansı müddətə alıb, hər dəfə fərdi iş icazəsi almışdı, o sənədlərin hamısını miqrasiya ona verdi. Və bizim artıq hansısa bir əlavə kağıza heç bir şey ehtiyacımız qalmadı. Yəni, bu kimi hallarda baş verir. Ona görə xitamda ən çox nəzərə alın ki, o sənəd sizin üçün çox vacib sənəddir. Xitam sənədi, həddindən artıq çox vacib sənəddir. Hətta bilirsiniz ki, bu təkcə əcnəbilər üçün deyil, yəni yerlilər üçün də ən vacib sənədlərdən biridir. Çünki oradakı bütün detaylarla nüansların qeyd olunması, əgər son haqq hesab aparılma məsələsi var ki, bunları siz mütləq şəkildə detaylı olaraq qeyd etməlisiniz. Buna diqqət etmək lazımdır. Və artıq xitamı da verdikdən sonra bizdə qayda belədir. Biz bir işçiyə xitam veririksə, biz ona free status deyirik, biz ona azad status veririk. Azad statusu deyə bir statusumuz var bizim. Biz bunu məşqçilərə və xüsusilə də futbolçulara veririk. Yəni biz əgər o futbolçunu işdən çıxarsaq da, biz əgər həmin futbolçuya bütün son haqq hesablarını hər şeyini etsək də, lakin o free status deyə sənədi verməsək, o futbolçu başqa heç bir klubda gedib çıxış eləyə bilməz, dostlar. Bu kimi məsələlər var. Ona görə də digər müəssisələrdə, hətta məsələn mən idman klubunda bizim baş mühasibimiz var, köməkçimiz var və yaxud da ki, köməkçi mühasib var. Yəni bunlarda belə bir qaydamız yoxdur. Yəni başqa, yəni düşünürəm ki, heç bir müəssisədə bəlkə belə bir şeylə rastlaşmayıb ki, yəni bir işçini işdən çıxartdıqdan sonra siz ona azad status verməsəniz, o başqa heç bir yerdə gedib işləyə bilməz. Bunlar isə çox vacib sənədlərdir. Yəni bizim orada sadəcə mən xitam əmrini verdim, bununla mənim işim bitdi, xeyr. Mənim işim bununla bitmir. Çox uzun proseslər var. Həm işə qəbulda, həm də xitamında. Çox fərqli bir sistemdir və həqiqətən çox maraqlı bir sistemdir. Çünki o qədər problemlərlə qarşılaşmışam, o qədər problemlər yaşamışam ki, istər miqrasiyadan olsun, Xarici İşlər Nazirliyi ilə olsun, artıq uca bunlarda belə deyək də, yəni düşünmürəm ki, nə zamansa başqa görəsən nə bir problem ola bilər ki, mən bu əcnəbilərlə yaşayım. Yəni hər bir problemləri yaşayıb praktikadan keçirtmişəm. Və ən sonda
proqnozlaşdırma haqqında məlumat verib yekunlaşdırmaq istəyirəm. Çox da yormaq istəmirəm sizi. Proqnozlaşdırma deyə bir məsələ var. Siz bilirsiniz ki, Azərbaycanda hansı müəssisələrdə əcnəbi çalışırsa, miqrasiya xidmətindən onlara şablon sorğu anketlər göndərilir. Növbəti il üçün proqnozlaşdırma. Bilmirəm, siz də müəssisələrdə almısınızmı, almamısınızmı, amma mən deyim ki, məsələn ki, biz əcnəbilərimizlə bağlı proqnozlaşdırma məlumatını veririk miqrasiya xidmətinə. Çünki onlar üçün maraqlıdır. Sizin gələn il üçün proqnozunuz nədir? Yəni, siz həmin əməkdaşlara davam mı edəcəksiniz, yoxsa sizin əlavə işçiləriniz mi olacaq və yaxud bu işçilərdən azalma mı olacaq? Bunu bilmək istəyirlər. Bununla bağlı bəzi xırda nüanslar var, onları diqqətinizə çatdırmaq istəyirəm. Rəqəmlərə diqqət edin, dostlar. Rəqəm adı yəni üstündədir onsuzdakı, yəni bu proqnozlaşdırmadır da, yəni burada siz 100% heç bir zaman dəqiq 100% məlumat verə bilməzsiniz. Yəni ancaq biz proqnoz verə bilərik ki, mənim belə bir ehtimalım var ki, mən gələn il tutaq ki 10-15 əcnəbi ilə çalışacağam. Amma ola bilər ki, olsun 10 nəfər, ola bilər olsun 12 nəfər, amma mən 10-15 demişəmsə, birdən-birə 20-22 nəfər əcnəbi ilə bağlı miqrasiyaya müraciət eləyib, müvəqqəti yaşama icazəsi almışamsa, yəni bu artıq bizim üçün sual işarəsi yaradır və miqrasiyada bizə bununla bağlı sorğu gələ bilər ki, siz proqnozunuzu doğru düzgün aparmamısınız və yaxud da ki, siz proqnozunuzda 10-15 nəfər yazmışdınız, bəs necə olur ki, 5-7 nəfər əlavəyə nə ehtiyac var idi? Bunu əsaslandırmaq lazımdır. Bunu əsaslandırmaq lazımdır. Ona görə bu proqnoza da diqqət edin. Mən düzündür bilmirəm, burada kimlərsə belə bir proqnozlaşma ilə bağlı qarşılaşıbmı, belə bir anketlə rastlaşıblarmı, alıblarmı. Almayıblarsa da, yəni bunu sizlə bölüşdüm ki, yəni biləsiniz ki, miqrasiyadan müəssisələrə bu sənədlər gəlir. Bu sorğular göndərilir ki, onlar bilsinlər ki, sizin növbəti il üçün neçə nəfəriniz olacaq? Məsələ var ki, ancaq bir əcnəbisi var, hələ birini yazır ki, mənə biri ilə davam edəcəm. Və yaxud da ki, biri var, ola bilər ki, ehtimal olsun ki, bir nəfər də işə qəbul edim. Və sırası orada anketdə qeyd olunub. Əsaslandır. Ne üçün? Niyə bir nəfər idi? Niyə indi iki nəfərlə işləməyə çalışırsınız? Nə problemdir ki, məsələn, tutaq ki, də öz yerlinizdən götürmürsünüz də əcnəbi gətirirsiniz? Bunu əsaslandırmaq lazımdır. Necə ki, fərdi iş icazəsi alınanda siz işçi üçün əsaslandırırsınız, yəni əsaslandırma arayışı təqdim edirsiniz, ona görə də bu proqnozda da bunu nəzərə almaq lazımdır. Və bu çox vacib bir şeydir. Yəni, bəzən bunu necə gəldi doldururlar ki, onsuz da baxan yoxdur, amma inandırım sizi ki, baxırlar, özdə elə detaylı baxırlar ki, həddindən artıq hər şeyi nəzərə alırlar, hər bir şeyi diqqətə nəzərə alırlar, özdəki miqrasiya xidməti. Yəni, bundan əmin ola bilərsiniz. Mənim çatdıracaqlarım bu qədərdir. Dostlar, kimisə suallar varsa, kimisə nəsə bir əlavəsi varsa, buyura bilər, eşidirəm. Salam, axşam sizə sual verə bilərəm. Buyurun, Zəhra xanım. Çox sağ olun. İlk öncə hər kəs salamlayıram. Çox sağ olun məlumatlara görə. Sualım belədir ki, mən yeni işə başlamışam, amma belə deyək də, Dövlət Məşğulluq İdarəsində mən kurs keçdim, belə deyək, Embavudda. İndi də işlədiyim yer mebel salondur, amma mənə maaş alsa 750 manat deyilmişdi. Orada elə bir satış mütəxəssisimi, müstəsif zamanda 5%. Amma ilk olaraq bir ay müddətinə müddət verdilər, amma onun faizi hesablamadılar. Halbuki, yəni ilk öncə mənə onu deyilməmişdi. Bir də müqavilə imzalamaq lazımdır, biz də rəsmi olaraq. Dövlət Məşğul İdarəsində kurs keçdiyimdə deyir ki, mütləq sənə rəsmi lazımdır. Yəni ayın 5-nə qədər mənə rəsmi. Bunlar da mənə bir aydan sonra, bəlkə də hələ daha gec, 6 aydan sonra rəsm edəcəklər. Yəni, bu durumda mən neyin əməliyəm? Yəni, rəsmiyyətə almırlar deyə. Yox, yəni sizin onlarla danışığınız necə olub? Çünki bilirsiniz, əgər işə sizin qəbulunuz hansı tarixdən başlayıbsa, sizin artıq həmin tarixdən yəni müqaviləni bağlayıb davam etməli. Yəni, sizə indi bunlar hansı şəkildə əmək haqqı verəcəklər, hansı şəkildə işlədəcəklər sizi bu müddətdə? Sadəcə fiks maaş olaraq 750 manata yaxın maaş verəcəklər. Tamam, amma nəyin əsasında verəcəklər? Faizi, 0.5% vermirlər. Bir aydan sonra verəcəklər. Hansı sənəd əsasında, xanım? Yəni, siz sadəcə olaraq hər gün ora gedəcəksiniz, gələcəksiniz, aylıq sizə 750 manat maaş verəcəklər? Bir ay ərzində bəli. Yox, yəni sizin orada hesabınız açılır. Yəni, bir işçi kimi, həmin müəssisə... Heç bir şey yoxdur. Heç bir şey yoxdur? Bəli, yoxdur.
Yəni çox maraqlıdır. Yəni olmalıdır, çünki belə bir şey yoxdur. Yəni fərq etməz hansı müəssisə olursa olsun, sizin yəni işə qəbulunuz, yəni siz əgər ora işə götürülürsünüzsə, yəni siz artıq rəsmiləşdirilib, sənədləşdirilib, sizin belə bir əmək müqaviləniz olmalıdır. Şərtlərinizi artıq siz onlarla danışıb razılaşdırmalısınız. Yəni bu sadəcə indi bilmirəm açıq orada nədir, amma ki doğru deyil. Yəni o doğru deyil. Bilirsiniz də 5 gün iş günüdür. Bunlarda təsəvvür edin ki, mən bu gün onu bilmişəm ki, aha, ayda 2 dəfə istirahət günü var. Bəli, bəli. Ayda 2 dəfə 9-dan 6-ya qədər iş saatıdır. Mən bunu bu gün bilmişəm. Yəni deyir ki, xoşun gəlmiş də, xoşun gəlmiş də mən. Yəni bilirsiniz nə üçün deyirəm? Suna xanım deyir ki, niyə gəlir? Çox yerlərdə var o qayda. Yox, yəni belə deyim də, əslində, yəni qaydası budur ki, indi sizin də məcbur, bilirsiniz, yəni məcbur əslində olmamalıdır da. Yəni bunu bilirsiniz ki, məcburi kimsə kimisə hardasa işlədə bilməz. Əgər həqiqətən də sizi yəni qane etmirsə, çünki yenə deyirəm, sizin də bunlar əmək müqaviləsi bağlayacaqlarsa, əmək müqaviləsi bağlayacaqlarsa, yəni sizə şərtləri əvvəlcədən göstəriblərmi? Siz hansısa bir sənədə imza atmışsınızmı? Və yaxud bəlkə bunlar sizin xidmətli müqavilə bağlamaq fikirləri heç var. Heç bir şey yoxdur, heç bir şey. Sadəcə mənlə danışıqları belə oldu ki, yəni iş görüşünə fərqləndə, mənə dedi ki, bir ay müddətinə, plus da 750 manataya fiks maaşdır, plus da tamamda 5. İndi xəbərim oldu. Mənə maraqlı nədir, xanım? Sizə bunu deyirlər. İndi bax siz deyirsiniz ki, mən bir ay orada işləyəcəm və yaxud da ki, 6 ay müddətində. Sizə maaşı necə verəcəklər bunlar? Maaşı hara yatıracaq? Əldən, əldən. Yəni, heç bir müqavilə imzalamadan. Ha, çox maraqlıdır. Valla, deyəcək bir sözüm yoxdur. Sizə məşğulluğa şikayət edin. Yəni ortada heç bir şey yoxdur. Yəni bu qanunsuzdur. Açığını deyim sizə. Yəni bu qanun, çünki belə bir şey olmur. Belə bir qayda yoxdur ki, fix maaş ondan da əlavə tamamda 5% deyir. Deyir ki, bir aydan sonra özə necə bağlayırlar müqaviləni? Sadəcə olaraq 6 aydan çox iş gələn insanlara bağlayırlar müqaviləni. Heç bir müqavilə yoxdur, yəni təsəvvür edirsiniz. Demək ki, indi orada görün şərtlər necədir ki, yəni gözləyirlər ki, işçi 6 ay orada qalıb işləyə biləcəkmi, yoxsa yox, hə? Mən açığı bununla bağlı, yəni belə deyək də, yəni nə sizi qızışdırmaq istəyirəm, nə bir şey demək istəyirəm, Yox, doğru deyil, yəni bilirsiniz niyə? Çünki bunlar sizə maaşı əslinə qalsa əlbəl vermək, bilirsiniz ki, bununla bağlı çox ciddi bir məsələlər var ki, artıq heç bir şey əlbəl verilmir, hər şey hesaba köçürülür. Əgər bunlar sizin üçün hesab açacaqlarsa, bu demək ki, siz artıq onların rəsmi işçisi sayılırsınız və bununla da bağlı sizə, belə deyək də, sənədləri artıq qaydasında olmalıdır. Yəni, çünki əmək müqaviləniz olmalıdır, siz bilməlisiniz ki, nəyə razılıq, yəni bu şifahi danışıqlarla olan məsələ deyil. Onu demək istəyirəm. Yəni, sadəcə mən bir ay gözləməliyəm, yoxsa mən etirazımı bildirməliyəm, onu bilmək istəyirəm. Siz onlarla başından bəri necə danışmışsınızsa, əgər bu qaydalara əlbəttə ki, etirazınızı bildirməlisiniz ki, yəni mən başından bəri bilim, mən xidməti müqavilənə mi çalışacağım, yoxsa əmək müqaviləsi ilə mi çalışacağım, mən hansı müqavilənə çalışacağam ki, onu sizə bildirsinlər. Aha, müqavilə olaraq orada yazılmışdı, üstəlik də faiz söhbətini yazdım. Məsəl üçün, bu gün harsa 5000-ə yaxın satış etmişəm, heç biri mənə faiz olaraq yazılmıyor. Təsəvvür edirsiniz ki, mən onlar üçün bir ay, yəni bir ay işdə satdığımı heç bir şey mənə faiz olaraq gəlməsin. Deyəcək, yəni bir söz deyə bilmirəm sizə, bilmirəm nə deyim. Amma qaydasını, qanunu soruşursunuzsa, yəni doğru deyil. Doğru deyil. Yəni mən etiraz edə bilərəm də pulu olmadı. Əlbəttə olmadı. Ki, siz iş yerinə yəni etiraz edə bilərsiniz ki, yəni belə bir qayda ilə razılaşırsınızsa, qalıb işləyin. Yox, razılaşmırsınızsa, etirazınızı bildirin, öz fikrinizi bildirin, öz ideyalarınızı bildirin ki, yəni mən bu şəkildə olsa buna razıyam. Yəni istismar olmasın da, yəni onu demək istəyirəm. Ha, bir də o ayda 2 gün sizə də yoram üzrə bir 2 gün qalmış, yəni ümumiyyətlə qanunvericiliklə ilə bir şey var ki, yəni ayda 2 dəfə qalmış. Bunlar sizin növbəli iş rejimində mi saxlayırlar? Çox yəni sistemlərini bilmirəm. Başa düşürsüz, bir söz deyə bilmirəm. Hə? 9-dan 6-ya da iş sistemi, ayda da 2 dəfə evdə qalırsan, heç başqa bir şey yoxdur. Yəni deyirəm, onların sistemi nədirsə, yəni mən belə bir sistemlə rastlaşmamışam. Yəni ilk dəfə deməli. Belə bir şey yoxdur. Əgər siz həftə 2 çalışırsınızsa, həftəlik sizin istirahət gününüz olmalıdır. SMM-lərə verir, amma satış mütəxəssisləri... Mütəxəssislərə verilmir, aydındır. Ola görəcək bir sözüm yoxdur, amma yəni doğru deyil. Siz buna danışıb özünüz etirazınızı bildirə bilərsiniz.
Aha, çox sağ olun, təşəkkür Sağ olun. edirəm. Nərmin xanım gözləyir. Nərmin xanım Hüseynova. Salam, axşamınız xeyir. Mənim iki xeyir sualım olsun. Olacaq sizə. Siz əmək sistemində bu prosesləri yerinə yetirəndə miqrasiya punktunu bastınız. Bəli. İkinci sualım, əmək haqqı sistemi necə olacaq? Necə hesablanır? Sistemdə yazılır? Gross məbləği qeyd edirsiniz, xanım. Orada, baxın, mən əcnəbinin sistemə vuranda, mən orada bilirsiniz ki, iki dənə klik var idi. Da? Biri Daxili İşlər Nazirliyi idi, biri də miqrasiya yazılmışdı, düzdürmü? Əgər biz öz yerli əməkdaşlarımızı işə qəbul ediriksə, o zaman Daxili İşlər Nazirliyinə, yəni din yazılan yerdən klikləyirik, işarələyirik, oradan davam edirik. Amma əcnəbilərə mən miqrasiyanı bastım. Miqrasiyanı bastım, oradan finni əlavə elədim və demək müvəqqəti yaşama icazəsinin sənədini əlavə elədim. O şəkildə davam etdim. Əmək haqqı sisteminə gəldikdə isə biz orada gross məbləği göstəririk. Yəni bunun vergilər daxil, tutulmaları daxil nədirsə biz onu qeyd edirik. Hətta orada mən sizə qeyd etdim ki, istədiyiniz dəyişikliklər, əgər onun əlavələri varsa, istirahət günləri işlədirsinizsə, əlavə necə bu hesablanacaqsa, nə üzərindən hesablayacaqsınızsa, onları artıq özünüz əlavə qeyd hissəsində yazırsınız. Yəni, hansı şəkildə olacaqsa yazırsınız. Yox, ancaq bunun aylıq olaraq təkcə bir qross məbləği varsa və o qross məbləğini yazırsınız, məsələn, mən orada 5000 qeyd elədim. Yəni, 5000 bunun qross məbləğidir. Amma 5000-lə, yəni bunun tutulmaları olacaq ki, tutulmalardan sonra bunun kartına yatan əmək haqqısı var. 5000-i mən orada qeyd etmişəm ki, ümumi olaraq 5000 alır. Və eyni şəkildə də siz də əlavələri və yaxud yenə deyirəm, orada qeyd olunan punktlar var da, yəni siz bunu hansı şəkildə qeyd eləyəcəksinizsə, o şəkildə əlavələrinizi yazırsınız, qeyd eləyirsiniz, bununla da yekunlaşdırırsınız. Yəni təsdiqləyirsiniz ki, əgər əlavə yoxdursa, necə ki məndə dediyim kimi yox idi, sadəcə mən orada təkcə əmək haqqını göstərdim. Məsələn, mükafatları qeyd etmədim. Bəlkə sizdə mükafat sistemi var. Siz mükafat da verirsiniz işçilərə. Ona görə də mükafat varsa mükafatı qeyd edirsiniz. Faizlamı, manatlamı, bunu artıq sizin iş sisteminiz necədirsə ona uyğun olaraq qeyd edirsiniz. Amma bizdə məsələn üçün dediyim kimi mükafat var, amma biz hər ay vermirik. Bu sadəcə oyundan oyuna dəyişir, mövsüm sonuna görə dəyişir. Bu sistemlə getdiyimiz üçün yenə deyirəm, biz onu EMAS-a daxil etmirik. EMAS-da ancaq göstərdiyimiz məbləğdir. Bir də ümumi yazırıq ki, mükafatlar sistemimiz var ki, biz onu bax əlavə qeyd edirik. Mükafatlar sistemimizə uyğun olaraq mövsüm ərzində futbolçunun ala biləcəyi məbləğlər, məsələn, filan məbləğdən filan məbləğ arası dəyişə bilir. Biz belə qeyd edirik. Sonra isə ilin sonunda, yəni o artıq problem yaratmasın. Yəni çünki orada biz 5000 yazıb sabah birisi gün işçinin 8000, 10000 böyük bir məbləğlər yəni ortaya çıxarsa, bu artıq uca bizim üçün zərər ola bilər ki, yəni siz doğru düzgün qeyd etməmisiniz. Başa düşürsüz? Vaxt elə. Təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm Nərmin xanım, çox sağ olun. Bir də dostlar, bir xırda bir nüansı nəzərinizə çatdırım və bununla da yekunlaşdırmaq istəyirəm. Əgər suallarınız yoxdursa, Nailə xanım. Bəli, buyurun Səfrin. Xırda bir şey deyim, onunla bitirmək istəyirəm. Dostlara bir məlumat çatdırmaq istəyirəm ki, yoldaşlar, mən bayaq demək sessiyamıza başlayanda, yəni işçinin müvəqqəti yaşama icazəsinin alınma mərhələsinə qədər bəzi proseslər haqqında sizə məlumat verdim ki, onların vizası ilə bağlı, onların qeydiyyatı ilə bağlı. Xırda bir nüansı da deyim, bəlkə də sizin üçün yəni işinizə yararlı olacaq bu, ona görə nəzərinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki, bir əməkdaşlar, məsələn, xarici yəni əməkdaşlar Azərbaycana gəldikdən sonra, yəni vizaları olmasına rəğmən biz onlara olduqları yer üzrə qeydiyyat alırıq. Bəzən bunun üçün asan xidməti durub gedirik artıq. İndi asan xidməti gedirik ki, biz orada qeydiyyatı alaq. Amma bunun ən asan variantlardan biri də miqrasiya xidmətlərinin sistemində onlayn qeydiyyatdan keçirsiniz hüquqi şəxs olaraq və asan xidmətə heç bir yerə getmədən siz həmin əməkdaşlarınızı avtomatik olaraq oradan qeydiyyatdan keçirirsiniz. Və həmin sənəd də sizə bir gün ərzində, bəzən olur bir saatın içərisində, bəzən olur bir saat bir gün ərzində miqrasiyadan sizə avtomatik olaraq arayışlar gəlir ki, siz artıq həmin şəxsi qeydiyyatdan keçirmişsiniz və onun filan tarixə qədər Azərbaycanda yaşama hüququ var. Niçin deyirəm bunu sizə? Çünki müvəqqəti yaşamaya müraciət edəndə, əgər siz asan xidmətdə qeydiyyatda keçirmişsinizsə, o sənədin nüsxəsi sizə lazımdır.
müvəqqəti yaşama icazəsi sənədlərinin arasına qoymaq üçün. Amma bunu siz elektron versiyada edəndə bunu əlavə qoşmaya ehtiyac yoxdur. Çünki onlar artıq müvəqqəti yaşamaya sənəd təqdimatında artıq sistemə onun pasport nömrəsini vuran kimi avtomatik olaraq sizin sisteminiz orada çıxır və həmin şəxsin ikinci dəfə əlavə bir sənəd təqdimatına ehtiyac qalmır. Yəni, bunu nəzərinizə çatdırmaq istəyirdim. Başqa yəni bir sualınız varsa buyurun, yoxdursa sözü mən Nailə xanıma vermək istəyirəm. Hər kəsə çox sağ ol deyirik o zaman. Çox sağ olun qoşulduğunuza görə. Və imkanı olanlardan puls düyməsindən səs vermədə iştirak eləsə çox gözəl olar. Sizə də çox sağ olun Səfra xanım. Mən təşəkkür edirəm. Çox xoş oldu sizi dinləmək. Hər kəsə çox sağ ol deyirəm. Gecəviz xeyrə qalsın. Səfra xanım, kimisə sual? Bir sual, aha, Suna xanım, bir sualım deyir, var, onlara deyir, niçün 30 gün verdiniz? Aha, bəli, onlara biz niçün, əslində onlar 30 məzuniyyət, bəli. Məzuniyyəti biz yəni onlar üçün maksimum olaraq götürürük xanım. Biz onlara maksimum, yəni 30 gün, belə deyək, 21 gün vermirik, 30 günü götürürük. Çünki onların əslində onsuz da, yəni 30-dan daha çox məzuniyyətləri var, belə deyim. Biz sadəcə olaraq sənədləşmədə futbolçularda, məşqçilərdə minimum yəni 30 günü götürürük. 30 gündən yəni veririk onlara. Amma onların bəzən belə deyək də, hətta məzuniyyətləri bilirsiniz onların necə olur. Məzuniyyətləri həddindən artıq sistemləşdirmək çox çətindir. Çünki bizdə məsələn mövsüm 10 aylıqdır və bu 10 ay ərzində biz onların həm bəli, mütəxəssis onlar yəni kiçik, bəli, mütəxəssis deyillər, amma ki, burada yəni bizim onlara 30 günlük hesablamağımızda məqsədimiz məzuniyyətlərin mövsüm olaraq onlara verilən müddətlərinə görədir. Əslində onların istirahət müddətləri 30 gündən də çoxdur. Yəni 30 gündən çoxdur. Maksimumunu biz orada qeyd edirik. Yox, yəni orada bir problem yoxdur. Biz onlara yəni 30 gün veririk, 30 gündə qeyd edirik. Və əlavələrini də hesablayırıq. Əlbəttə ki, futbolçularda düzü desəm əlavələr çox nadir hallarda olur. Amma ki, belə də biz onlara əlavələrini məşqçilərə veririk. Ən çox yəni əlavələrimizi məsələn məşqçilər üzərindən keçiririk. Belə də heç bir problem yoxdur Sına xanım. Siz sağ olun. Biz təşəkkür edirik. Çox sağ olun. Təşəkkürlər. Təşəkkürlər. Çox sağ olun. O zaman mən video rekordu bağlayım. Hər kəsə bir daha təşəkkürlər. Çox sağ olun. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. Sağ olun. Təşəkkürlər.